Salam hörmətli izləyicilər. Bu gün mən sizə B, C, Ç və D hərfi ilə başlayan və vurğusu birinci heciyə düşən sözlərin vurğusu ilə bağlı məlumat verəcəm. İndi isə gəlin həmin sözlərin vurğularına fikir verək. Baxmadan, bambaşqa, banner, bayaq, bazis, bəlkə, bəzi, bildir. Bir bəbir, birjə, bitməyən, bitum, biznes, bomboş, bomboz, bonus, bosman, boş biça, briefing, bumbuz, bunker. İndi C hərfi ilə başlayan və vurğusu birinci heciyə düşən sözlərə fikir verək. Cemper, cismən, cürbəcür. Ç hərfi ilə başlayan və vurğusu birinci heciyə düşən sözlər. Charter, çərxi fələk, çünki. D hərfi ilə başlayan və vurğusu birinci heciyə düşən sözlər. Daim, dalbada, delta, despot, dərhal, diksiya, dimdik, disput, dizel, dollar, donor, top dolu, dost doğma. Doza, dönmədən, dumduru, durmadan, dümağ, dümdüz, dünən. Onu qeyd edelim ki, hörmətli izləyicilər, hansı saatin üzərinə vurğu düşübsə, hansı saat vurğulu hecalarsa, həmin saatlərdə səs dəyişimi, hadisəsini gözləməyin. Çünki vurğu... Bir səsin ən çox öz məxrəcini göstərdiyi məqam onun vurğulu hecada olduğu məqamdır. Ona görə bax, bu sözlər tam öz məxrəcində tələffüz etməyə çalışın. Növbəti videolarda görüşənədək kanalımızı bəyənməyi, abunə olmağı və paylaşmağı da unutmayın.